Mən Rəşidova Leyla. Leyla xanım, nə ilə bağlı şikayətiniz? Bax, bu kanalizasiya ilə. Kanalizasiya suları həyətimizə axır. Neçə vaxtda hər yerə müraciət eləmişik, sözümüzə işləyən yoxdur. Kimə müraciət edirəm siz? İcraya. Qaynar xəttə hər yerə zəng eləmişik, müraciət eləmişik, ərzə ilə də. Heç gəlmirlər. Yox, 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 yazılı da eləmişik, özümüz də getmişik. Heç görə mümkün deyil. Heç kəs bizə səs vermir. Səsimizə. Bəs bu vaxta kim niyə müraciət eləmirdiniz? Bu vaxta görə seçkilərə görə. Dedik, seçkilərə görə bəlkə bizə nəsə edən olar, o da olmadı. Mən Zərbəliyeva həqiqət. 40 ildir burada yaşayıram, Vayenni devrindən. Vayenni gedib, biz burada qalmışıq. Bəli, o vaxtdan burada yaşayıram. O vaxtdan da bu kanalizasiyamız işləyirdi tokla. Sonradan da toku özümüz caladıq. Hamı tokun pulunu özümüz verə-verə işlədik. Qeyri qanunu gəldilər, kəsdilər ki, sizin biz heç kəsdən xəbərsiz ki, sizin nə qədərsə borcunuz var. Amma halbuki borcumuz yoxdur. İndi burada baş verən bu antisanitar, belə deyək, vəziyyət sırf işığın kəsilməsi. Sırf işığa görədir, bəli, işığımız kəsdi. Dedilər ki, sizin borcunuz var, ha vaxtsa lev işlətmişsiniz, qanunsuz, amma olmayıb. Vayenni, borc nə qədərdir? 660 manat borcu idi. Sayğac, obşi qəsəbənin, hərbi qəsəbənin, belə deyək də, şəhərciyin sayğacı bir adamın adınadır. Bəli, bəli, obşi sayğac bir adamın adınadır. Pulu da yazıldığını indiyə qədər ödüyük, çəkilər də var əlində. O qeyri qanunu kim eləyib, hansı tərəfdən olubsa, elə cərməni eləyib ki, siz ha vaxtsa, qeyri qanunu işlətmişsiniz, amma elə bir şey olunmuyubdur. Olubsa da əgər, yenə də bu Vayenni dağılandan sonra boşluqda olanda, yəni kimsəsiz olanda olubdur. Yəni nə qədər ki bu sayğaclar qoyulub, şotçiklər yazılıb, uca o pul da verilibdir. İndi bu qədər körpə uşaqlar var, hamın körpə uşaq, bax belə bu iyi qoxun içində yaşamağa mümkün varmı? Bax, kanalizasiyadır, bəli, valla imkanı olan burada yaşayarım, belə-belə paslar çıxır öyümüzə, Allaha and olsun işıqları yanlı yatırıq ki, qorxuruq. Bu öyüdə imkanı olan adam yaşayarmı ki, bu kanalizasiyanın suları da belə yağış-yağır öyün altıdır. Hamısı, hə, evdən axan su, imkan yeri yoxdur, ya köçüb gedək, ya qalaq yaşayaq, bax belə. Mustafa və Hicra. Hicra xanım, şikayətiniz nə ilə bağlıdır? Kanalizasiya ilə bağlıdır, bu işıqlarımızdan. Yaşıl zəhmət olmasa, narazı olduğunuz ünvan deyin. Hərbi şəhərcik. Ağdaş rayon, hərbi şəhərcik. Ağdaş rayon, hərbi şəhərcik. Neçə ailə yaşayır burada? 34 ailə yaşayır. 34 ailə. Bu günə kim bu çətinliyi yaşamırdı? İndi niyə yaşanır? Bu çətinlik budur ki, bizi gətirib şotçu özləri qoyublar. Qoyduqlarına görə indi gəliblər ki, siz Leviyan işlədirsiniz bu işığı. Bizi hal-hazırda özləri qoyublar. Sayğac özləri verib. Bəli, özləri qoyublar. Gəliblər ki, indi ki, cərimə yazıblar, 680 manat. Bizim də imkanımız yoxdur o 680 manatı ödəməyə. Bu kanalizasiyada belə içində uşaqlarımızın hamısı mikrofdur. Gəlirlər, suya batırlar hamısı. İndi bu vəziyyətin yaranmanın bir nömrə səbəbkarı Azərişığın gəlib sizin kanalizasiyanın, belə deyək, çəkəb suyun axılmasını bəli, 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 odur, müraciət eləmişik hər yeri, heç kəs baxmır. Hara müraciət eləmişik? Bax, Ağdaşı eləmişik, icra hakimiyyətinə, Mingəçevirə, Azər işığa buranın istəfələrlə demişik, gəlib fövqəladakilərə də zəng eləmişik, heç kəs bizə razılıq vermirlər, gəlib baxmırlar heç kəs. Bu vaxtda kim niyə demirdiniz? Prezident seçkilərinə görə. Seçkiyə görə demirdik ki, qoy bəlkə qoy bu seçkilər olsun sonra.